Salam, gözəl sindir izləyicilərim. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Mən bu günləri çox vacib bir məsələnin birinə toxunacağım. Yəqin ki, bu bütün Azərbaycan xalqının ürəyincə olar. Mən belə düşünürəm. Hamımız Azərbaycanda erməni faşizmin üstündə qələbəni qeyd edəcək, parad olacaq. Gözəl, 7 rayonumuz alındı. Allah bizim şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Allah yaralı qazilərimizə şəfa versin, orada döyüşənlər sağ salamat evlərinə gəlsinlər. Bəli, qələbə də gözəl şeydir, çünki orada qanları uğruna, orada həyatları uğruna döyüşən oğlanlarımız bu qeyd olunmalıdır. Çox gözəl təşəbbüsdür. Amma, mən bir şey özlüyümdə bunu fikirləşirəm və bunu təklif eləyərdim. Milli Məclisin sədri, spikeri və orada oturan 125 deputatlar, 5-6-sından uzaq qalanları qoyun kimi bir şeydir. Bu paradı, təşəbbüsünü irəyə sürdü, çox gözəl. Azərbaycan xalqı, bizim Azərbaycanlılar həmişə bayrama, acılıq olsun, kef olsun. Belə bir söz var, həmişə bayramlarda çıxırlar nümayişlərə qeyd edirlər. Mən üzümü tutardım Milli Məclisdə oturan deputatlara. Belə bir qərar verəcəksə nə olar? Siz bu paradın qərarını verdiniz, onunla cəmaat qələbə sevincini qeyd edəcək. Amma cəmaatın bəlkə 80%-nin bugünkü gün cibi boş, qarnı acdı. O şəhidlərimizin ruhuna, bu yaralılarımızın canlarını, deyərdim ki, qollarını itirənlər oldu, ayaqlarını itirən oldu, gözlərindən ərillər oldu, döyüşənlər onların xətrinə. Heç olmasa, çox yox, 3-3 ay işıq pulu, su pulu, bir də bankda olan kreditlərin heç olmasa 3-3 ay 50% endirilsəydi, valla o paradla bir yerdə belə bir koferi trivadnom çox gözəl olardı. Çox gözəl olardı ya. Tembolik qabağdan qış gəlir. Cəmaat evində çoxlu işıq işlədəcək. Su elədir ki, cəmaat Azərbaycan xalqı çox təmizkar xalqdır. Sudan çox istifadə edir. Bayınlardakı elə bir ailə yoxdur ki, oranın kreditdə olmasın, onların problemləri olmasın. Biz bu erməni faşizmində qələbə saldıq. 7 rayonumuzu özümüzə aldıq. İnşallah yerdə qalan 4-ünü də alarıq. Bilirsiniz, bəli, bu böyük fəxrimizdir. Bu bizim başımızın 27 il bu ermənilərin bizim torpaqlarda gəzməyinə biz Azərbaycandan kənarda həmişə sıxılırdıq, utanırdıq. Amma bu qələbəni eləyirik, qələbə sevinci parada eləyirik. Axı, cəmaatımız pis dolanır. Ay deputatlar, ay bu qərar verənlər, Əhməd Əhmədzadə, su naziri, baron ləqəbli, sən 3 ay onu 50% eləyib, öz büdcəndən ödəsən, sən kasıb olmarsan. Mən səni tanıyıram. Oğlun da oliqarxdır da, bütün turizm oğlunun əlindədir. Baba Rızayev, baba dayı, Hövsanlı, Azərinəşin böyüyü. Doğrudan da xeyirdən, şərdən qalan adam dövsüz. Bunu itirmək olmaz. Hövsanlı, baba dayı. Kim qapıva gedib, həmişə əl tutmuşsan. Siz də işığı çox yox, 3 ay 50% salsaz ki, bu müharibədən çıxmış respublikayıq, dövləti. Çoxlu balalarımız şəhid oldu. 2873 ya, yenə səhv edərəm, üzr istəyirəm. Nə qədər bizim yaralılarımız var, itkin, yüzə yaxın itkin düşənlərimiz var. Doğrudan da o böyük bizim Azərbaycan xalqına sevinc olardı. Elman Rüstəmov, Down, üzr istəyirəm, Down xəstəliyidir, xəstələrin könlünə də. Taxtabaş. Sənin pulun belə yox, belədir. 3 ay sən kreditləri aşağı salsan, aşağı yox, yəni 3 ay deyilən ki, faiz götürmürəm də heç kimdən. Onunla istəyir 125 deputat və adını çəkdiyim Əhməd Əhmədzadə, su böyüyü, naziri, elə baba Rızayev, Azərinəşin böyüyü və Milli Bankın böyüyü Elman Rüstəmov. Heç olmasa bir dəfə bunun əlində. Bu 3 adam atışıb öz cibindən vallahi 3 ay 50% salmaqla sizin öz şəxsi büdcəviz aşağı düşəndir. Deməyin ki, Maksud nəsə yenə təxribat yönümlü danışır. Xeyr, o ailələrdən biri də mənəm.
Biri de mənim de. Mənim de evde ailem var. Bizim de evimizde gaz, ışık, su var. Deyir, palaza bürün, elinle sürün. Mənim fikrimcə, mənim bugünkü gün bu təklifim həm paradla üst-üstə düşsə, o trivadno kofiları çox böyük Azərbaycan xalqına sevinc olar. Allaha and olsun, mənim bu sözüm səmimidir. Üç ayla bu adını çəkdiyim deputatlar, adını çəkdiyim qurumların böyüyü, siz kasıb olan deyirsiniz. Heç olmasa indi bir dənə jest edin, indi bir dənə kişilik edin. Uşaq pulunu vermədiniz, vermədiniz. Bunu 3 ay 50% eləməklə sizə heç bir şey olan deyil. Sağ olun, əzizləyicilər.